Bu filmdə Fərabii sənin leyin yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Fərabiyim. 870-ci ildə Türkiyəstanın Fərab yaxınlığındakı kiçik bir kənd olan Besisdə anadan olmuşam. Filoloq, astronom, elm adamı və musiqiçiyəm. General olan əziz atam elmə çox əhəmiyyət verirdi. Görəcəyi işlərdən əvvəl məsləhətçisi olan alimlərlə müzakirələr aparardı. Təhsilim üçün əlindən gələn hər şeyi edirdi. İbtidai və orta təhsilimi Fərab və Buxarada tamamladım. Atamın keçirdiyi iclaslara qatılmaqdan çox qələr, ona səssizcə qulaq asardım. Onlarla müzakirə edər, bir böyük kimi düşüncələrimi bildirərdim. Ağılım və yetkinliyim şəhərin qabaqcıl alimləri tərəfindən maraq və sevgi ilə qarşılanırdı. Kitab oxumağı çox sevər, yeni şeylərə öyrənməkdən böyük səvqalardım. Hələ məktəbə getməmişdən öz-özümə əlifbana öyrəndiyimi görən anamın məni sevinçlə qucaqlayaraq təbrik etdiyini günək kimi xatırlayıram. Babamın danışdığı bir-birindən gözəl nağılları dinləməyi sevərdim. Uzun qış gecələrində pambıq kimi saqqalı olan babamın həyəcanla danışdığı xatirələri və o macəralarını dinləmək sadəcə mənim üçün deyil, məhəllənin bütün uşaqları üçün izaholunmaz bir zövq idi. Hələ kiçik dayça vaxtında Ağıyal adlı atını tapdığı hekayəni danışanda hamı diqqətlə dinləyərdi. Hamımızın arzusu babamın Ağıyalı kimi gözəl bir ata sahib olmaq idi. Ona yonca verərək öyrətdiyi oyunlara qəhqayə çəkərək gülməkdən qarnımız ağlayardı. Əziz babam məni çox sevərdi. Birlikdə oyunlar oynayardık. Yeri gəldiyində mənə nəsihət də verərdi. Nə vaxt nəsihət versə diz çökər, əlimi tutar, gözlərimin içinə mərhəmətlə baxardı. Bu sözləri hələ də qulağımdadır. Əziz oğlum, harda olursan o ol, dürüstlük və çalışqanlığı özünə aşıla. Girdiyin mühitlərdə günəş kimi parla ki, insanlar səndən faydalanıbilsin. Oxu, araşdır, yeni şeylər öyrənməyə qətiyyətli ol. Öyrəndiyin hər bilik sənə müdrikliyin difah qaplarını açacaqdır. Unutma, insanlıq elmaydınlığına çatdığında sükötə baxışacaqdır. Babam mənim günəşim, uşaq dünyamı aydınladan şığım, böyüməyən uşaqlıq dostum idi. Nə soruşsam diqqətlə cavab verir, məni sual verməyə təşviq edərdi getdiyimiz təbiət gəzintilərində kainatın gözəlliklərindən danışır, uçsuz bucaqsız bu aləmdə öyrənəcək çox şey olduğundan bəhs edərdi. Babam danışdıqca elmə olan sevgim də artırdı. Əziz nənəmə gəldikdə isə o əsl şəfaf saz idi. İnsanları müalicə etdikcə üzünə yayılan o təsvir oluna bilməyən xoşbəxtliyi görmək mənim də tibbə olan diqqət və marağımı artırdı. Qərar vermişdim. Oxuyacaq, elmin bənzərsiz gözəlliklərinə dalacaq. Bitmək bilməyən marağım və qətiyyətim kitabları ən yaxın dostuma çevirmişdi. Tapdığım hər fürsətdə sətrlərin arasında itir, bambaşka dünyalara yelkan açırdım. Əziz atamın gətirdiyi hər yeni kitab mənə dünyanın ən gözəl hədiyyəsi olur və xoşbəxtlikdən uçmağım üçün kifayət edirdi. Dol-dolu keçən uşaqlıq illərimin ardından oxumağa olan istəyim səbəbiylə ailəm məni şəhərə göndərməyə qərar verdi. Ailə təhsilim üçün Bağdadə getdim. Bir bilindən dəyərlilə, sahəsində peşəkar olan müəllimlərdən təhsil aldım. Bu müddət ərzində elm və texnologiyanın bir çox sahəsində və bir çox dildə ustallıq qazandım. Bir çox ölkəyə getdim. Bir müddət Şam və Misirdə işlədim. Padşahların sadiq məsləhətçisi oldum. Məsləhətlərimlə onları həmişə ən doğru olana təşviq etdim. Ədalətli bir idarəçinin varlı bir ölkəsi, xoşbəxt bir xalqı olacağını dəfələrlə bildirdim. Yanımda olduğum bütün idarəçilər məni çox sevdi. Ə fikirlərimə hörmətlə yanaşdılar. Getdiyim hər ölkədə elmə təhəffülər verdim. Fən, fəlsəfə, məntiq, sosiologiya, tibb, riyaziyyat və musiqiyə yetəri qədər təhəffülər verdim. Bir çox əsərlər yazdım. İslam fəlsəfəsi ənənəsində ilk müəllim olaraq tanındım. Dünyada isə Al-Farabius olaraq bilindim. Musiqi sənəti və elm sahəsinə yeniliklər gətirdim. Notaları zənginləşdirdim. Türk musiqisinin çox vacib bir aləti olan qanunu ixtira etdim. Rubabı və udu inkişaf ettirərək bugünkü vəziyyətlərinə gətirdim. İnstrumentimi gözəl ifa etdiyim üçün dillərdə dastan oldum. Çünki ifa edərkən musiqini ən dərindən hiss edir, duyğularımı səmimiyyətlə notlara yansıdırdım. Yazdığım kitabların bir çoxu qorna bilməmiş olsa da, mantiq, metafizika, əxlaq, siyasət, musiqi, tibb, sosiologiya və təfsir haqqında 117 əsərim bir çox dillərə tərcümə edilərək nəşr olundu. Birləşmiş Millətlər 1150-ci yubileyin xatirəsinə 2020-ci il Dünya Fərabə ilə qeyvan etdi.